Tovuzdakı Asan Həyat kompleksinin ərazisində Asan Xidmət Mərkəzi, Asan Radio Abad mərkəzi, Abad faktori, bitkilərin emalı və qurudulması fabriki, kino klub, Abad məktəb təlim mərkəzi, hərbi vətənpərvərlik mərkəzi, Asan kafe fəaliyyət göstərir. 2020-ci il mayın 4-də fəaliyyətə başlayan Tovuz Regional Asan Xidmət Mərkəzi Tovuz, Qazaq, Ağstafa, Şəmkir, Gədəbəy və Samux rayonlarında qeydiyyatda olan 737 minə yaxın vətəndaşla yanaşı, ölkə üzrə ərazi məhdudiyyəti olmadan bütün vətəndaşlara xidmət göstərir. Mərkəzin fəaliyyəti operativlik, şəffaflıq, nəzakət məsulət prinsiplərinə və vətəndaş rahatlığına hesablanıb. Mərkəzdə müxtəlif dövlət orqanları, həmçinin özəl şirkət və müəssisələr tərəfindən 320-dən çox xidmət həyata keçirilir. Tovuz Abad faktori bitkilərin emalı və qurudulması fabrikində sifariş əsasında 31 çeşid çay məhsulunun istehsalı həyata keçirilir ki, həmin məhsulların da 10 çeşidi hazırda Abad vasitəsilə pərakəndə satışa çıxarılır. Çaylarla yanaşı sözü gedən müəssisədə yerli meyvə quruları istehsal edilir. Toptan satış həyata keçirilir. Tovuz Abad məktəbində hazırda tip sahəsinin nəzəri hissəsini özündə ehtiva edən kurslar keçirilir. Eyni zamanda dərslik, IT və digər peşələri üzrə təlimlərin təşkili üçün şərait mövcuddur. Vətəndaşların istirahəti üçün nəzərdə tutulan Asan kafenin tutumu 64 nəfərdir. Hərbi vətənpərvərlik mərkəzində gənclər hərbi tariximiz, ordu quruculuğu barəsində geniş məlumatlar almaqla yanaşı, ibtidai hərbi hazırlıq təlimində iştirak edirlər. Mərkəzin asan xidmətdə yerləşməsi isə yeniyetmələrin və gənclərin günün istənilən vaxtı və manəsiz bura gəlməsinə əlverişli imkan yaradır. Kompleksdə fəaliyyət göstərən kino klubda hər birinin 63 nəfər tutumu olan 2 ədəd kinozal var. Bundan başqa kompleksin həyətində vətəndaşların asudə vaxtlarının xoş keçmələri üçün park salınıb. Parkın ərazisində fəvarə, uşaq əyləncə güşəsi, konsert meydançası və açıq havada 24 yerlik kafe var.